Herkese salamlar. Word faylının avtomatik doldurulmasını göstərəcəyik. Ən çox etdiyimiz nədir? Ctrl H vururuq. Axtar dəyiş edirik. Amma dəyişənlər çox olanda, məsələn, Word-ü bir dəfə, adı bir dəfə, tarixi bir dəfə dəyişmək istəsək, 3 dəfə əməliyyat etməliyik. Yəni, ondan sonra bir dəfə Excel-i doldururuq. Yəni, heç Word faylı açmırıq, dəyişmək istədiyimiz qədər. Sadəcə daxillərində nə dəyişəcək, onları qeyd edirik. Məsələn, bir dəfə USB nömrə hissəsini dəyişsək, gedirik, burada yazırıq 123 olsun məsələn. Tarix. Yəni, burada biz kvadrat almışıq, qırmızı rəng fərqlənsin. Məsələn, F-ön götürsək, mütəzərsiz götürəcək. 3 dənə dəyişəni eyni anda edirik. Tarix məsələn, 01, 11, ad, 222. Faylın adını da bura qeyd etmək lazımdır. Yəni, faylı bağlasaq, onsuz yeni fayl yaranır. Məsələn, qovluqda, eyni qovluqdadır. Yeni fayl yarandı. Yəni, lazım olsa direktoru dəyişirsiniz. Hansı məlumatlar lazımdır, onu qeyd edirsiniz. Hər dəfə fayl açmağa ehtiyac yoxdur. Yeni fayl yaranacaq. Sadəcə Excel-i açırsınız. Məlumatları doldurursunuz. Məsələn, 333, 555, 11, 12. Şimdilik. Hər kəsə uğurlar.